أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله لا إله إلا Axıska türkləri Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda şücaətlə vuruşub, ölkənin düşməndən müdafiəsində fəal iştirak ediblər. Həm birinci, həm də ikinci Qarabağ müharibəsində yüzlərlə Axıskalı iştirak edib. Neçə-neçə Axıska türkü Qarabağ savaşında canından keçib. Bugün Axıskalılar şəhidlərini ehtiramla anırlar. İdmana gedirdi, məktəbə gedirdi, oradan gəlirdi, idmana gedirdi. İdmanda da birinci yeri kazanmıştı Sumqayıt'ta. Çok yerlerde kazanmıştı, ikinci yeri, üçüncü yeri kazanmıştı, medalları da var. Fəxr edirəm ben oğlumun 30 illik son koydular. Bütün şehitlerimiz 30 illik həsrətə son koydular. Qələbə qazandılar, tarix yazdılar, zəfər tarixleri yazdılar. Kitaplar çoxlu çıxdı, kitaplar yazıldı onların adına. Axıska türkləri de çoxdur burada yaşayanlar. Ləzgilər de var, her milletten var. Çox mehriban, heç biz onları, nə bilim, heç biz onları özlərimizdən ayırt etmiyoruz. Elə biliyoruz ki, öz millətimiz türklər kimi. Onlar da bizləri elə gəlib getməmiz, komşuluqlarımız, hamısı yaxşıdır. Necəsin abi? Sağ ol. Sağ ol. Şehidin bir milliyeti var, o da vətən. Onun bir amalı, bir məqsədi var torpaq uğrunda. Vətən uğrunda döyüşmək, savaşmaq. Yəni onun məqsədi ancaq odur ki, yəni vətən, bayraq, torpaq nədir? Namus, qeyrət. Yəni bizim də igid oğullarımız, gənc cəsarətli oğullarımız. Bu özü Qarabağ qazisidir, amma bir tərəfi yoxdur onun. Həyat yoldaşımda üzr istəyirəm. Yəni onun bir tərəfi yoxdur. Yəni protestdir, hə? O da birinci Qarabağ savaşının yəni ən qabaqcı döyüşə öndə gedənlərindən olur. Ləzgisi, avarı, tatı, başqa millətlərdən də nə olursa olsun, yəni biz hər birimiz qardaşıq. Mənim adım Ləzgiyev İris Dövlət Şamurad oğluyum. Biz 75-ci ili buraya gəlmişik. Bu evləri almışıq burada 75-də. Sonra bu yanında təzə ev tikdim. Hələ bir orada yaşayanda, köyün evdə yaşayanda qardaşım elə burada idi. Biz gələndə uşaq idi qardaşım. Sonra Qarabağ müharibəsində qardaşım könüllü getdi. Yani iki uşağı vardı, bir oğlu bir kız vardı yedəndə. Üçüncü uşaq gəlin hamilə idi. 94'də mayın 4-də şəhid oldu. Yani bu üçüncü uşağını göremedi. Ləzgiyev Ərzuman Şamurad oğlu.
komşularım burada duramış. Bu yerde. Bir evlilikim yok. Vallahi yani ben hiç kaç pislenmirem. Sağ olsun. Allah razı olsun. Komşularımız yakışıdır. Cemaatimiz yakışıdır. Şükür Allah'a. Çok dolanıyoruz. Prezidentimiz sağ olsun indi. Prezidentin emriyle burada şimdi ev tikilir. Qədim dövrlərdən Kiçik Qafqaz sıra dağlarının başlanğıcında yaşayan Axısqallarının danışdığı şivə, adət və ənənələri, folkloru, mədəniyyəti, qədim Borçalı mahalındakı Azərbaycan türkləri və Ərzurum, Qars ərazilərindəki türklərlə çox yaxındır. Mənim adım İskəndər Paşəliyev, Süleymanoğlu, Xaçmazda yaşayıram. 80 min Axısqal türklərindən biriyəm Azərbaycanda yaşayan. Buraya biz 90-cı yıl Özbekistan'dan geldik. Demek çok rahat, farklı farklı güzel insanlarımız var, milletlerimiz var. Yani Tat kardeşlerimiz var, Lezgi kardeşlerimiz var, Grızlı kardeşlerimiz var. Yani var da yer, hamısından güzel, inak, hürmet, izzet içinde kaynaşıp yaşıyoruz. Edebenlerimiz diyelim ki 90% eynidir. Kur'an'dı, toydu, şarlıktı, hüzürdü. Yani hamısı insana ait olan ne ki var, hamısı eynidi. Gidiş gelişte ve kaynaşmak, kız almak, kızı vermek de o işlerde var yani. Bir yerde beraber yaşar gidiyoruz. Axısqa türklerinin tarih boyu etnik yaşayış yerleri bugünkü Gürcistan Respublikasının Məsəti bölgesi Misxeti olub. 1944-cü ildə Axısqa türkleri Stalin represiyasının qurbanı olub, kütləvi şəkildə öz doğma yerlərindən deportasiya olunublar. Axısqal türklərimizin yaxında biz sürgünün 77-ci il mərasimini keçirdik. Yenə də bu tədbirlər davam edir. 44-cü il Axısqal türkləri Gürcistanın Axısqal bölgəsindən, atababalarımızın 3000 tarixi olan ən azı yerindən o zamandakı Stalin deyən qatlar tərəfindən sürgün olundu. 40 gün ərzində yolcu oldular. 220 kənddən ortalama 110 min əhali. Bir həftə, iki həftə çıxacaqsınız, qayıtıb gələcəksiniz müharibəyə görə deyib, bahana tapıb bizimkilərini sürgün elədilər, Axısqal türklərini. 40 gün çox əziyyətli, çox pis keçdi bizim millətimiz üçün. Çünki hayvan vagonlarına doldurulup sürgün olundular Sibirya dağlarına, Asya çöllerine. 30% ahalımız ne yazık ki açlıktan, başka formali sorunlardan helak oldular. Orada gelip 53. yıla kadar bir şehirden, bir kentten, daha doğrusu şehir zatı yoktu orada, bir kentten çıkabilmezdi. Çünkü sıkı yönetim vardı, Stalin emriydi. Stalin öldükten sonra yani adamların gidiş gelişi başladı ve 90'cı yıla kadar orada yaşadık. Ondan da sonra kaytıp kim Rusya'ya, kimisi Azerbaycan'a yaşamaya geldiler. Ancak her zaman kimi Turan ülkemiz Can Azerbaycan öz kardeşlerini ayırmazdan kabul ettiler. Yine de bir yerde yaşıyoruz. Yani ne desem yani insanlık var yerde, hürmet izzet olan yerde hemşe de marifet var. Burada yaşıyoruz. Kardeşler de buradadır, kovunlar da buradadır. 31 İyul 1944-cü ildə SSRİ Dövlət Müdafiə Komitəsinin 62-79 nömrəli qərarı ilə 90.538 Axısqa türkü məcburi şəkildə Gürcistandan, Qazaxıstan, Özbəkistan və Qırğızıstanın çöllərinə köçürülmüşdür. Bizi axşamdan gəldi Sabranya etdilər. Çağırdı milləti Sabranya'ya. Dedi ki, sizi qaldıracaqlar buradan. Səhər erdən dedi, maşınlar gəlib qapıda duracaq dedi, hər qapıda bir maşın. Dedi, sizi dedi, döşək, yorğan, işinizi ekinə almayasız dedi. Yemək bir şey alma. 3 günlük o dedi gediyesiz. 3 günlük dedi çörek alarsız. Millette 3 günlük çörek aldı. Yolda aç kalırdılar. Gelirdiler astanofkalarda saklıyordular.
Orada gene bir çörek, yemek bir şey alıyordular bu şeylerden. Evet. Ondan işte millet aç, susuz, kırılan yerde ölüyordular, gizlediyordular. Ölüyü alıp götürüyordular. Ona göre de öleni buradan reçetelerle sarıyordular, bir yere döşeye işe, bir yere gizlediyordu. Melisiyeler, çatkavular geliyordu. Aktarıyordu. Eğer taptı, o ölüyü götürüyordu. Tapabilmediyse de ta gizlediyordular. Neler oldu, ne diyeyim vallahi. Biz birinci başlanması vakti olanı Gürcistan'ın Moxa kendinde biz anadan olmuşuk. Orada yaşamışuk. Çok yıllar. Ahır orada hükümet kabul etti, bizleri sürgün etti oradan. Sürgün eden de bir iclas geçirdiler. Halkı yığdılar. Dediler ki siz Özbekistan'a süreceğiz sizi. 5 yıl onda kalacaksınız. 5 yıldan sonra gene geleceksiniz vatana. Bizim malımız da kaldı, evimiz de kaldı, canımız da kaldı, halkımız, her şey kaldı. Erken de bizi çıkardılar vagona. O vagonda biz bir ay gezdik. Dün nereden, dağlardan bir gittik, bir Oral Dağı diyen yere gittik, düştük. Kar çok, vagon gitmedi. Orada 22 gün, 23 gün kaldık. Orada bizim 8,5 bin ahalımız rahmetli oldu. Yolçu Afrayrov Mansuroğlu. Burada, bu regionda bizim Aksa Türkleri məskunlaşmışdır. Şabran rayonu, Xaçmaz rayonu, Quba rayonunda məskunlaşmışıq. Bizim Ağalıq safxozunda yaşayırıq biz burada, Ağalıq safxozunda. Burada Ləzgi qardaşlarımız da vardır. Sonra deyirlər, nə bilim, Tat qardaşlarımız da vardır. Biz varıq, yerli cəmaat. Biz bunlarla toya gidib gəlirik, toya çağırırlar. Dostlarımız var, məsəl üçün. Müəllimlərimiz var bizim burada işləyən, İsmail müəllim var söhbətlidən. Söhbətli kəndində müəllim işləyir və Gəndab kəndindən var, xanım müəllimlərimiz var, sonra rəhbəriyyətlərimiz var. Quba rayonunda, orada da var, məskunləşmişiz bizim cəmaatdan. Orada Qaraçay kəndində Səlim müəllim var, o Quba rayonunun Axısqa cəmiyyətinin sədridir. Çox təşkilatçı, güclü təşkilatçıdır, bir vaxtınız olsa oraya da keçin. Yaxşıdır, münasibətimiz çox yaxşıdır. Toy barəsində ürf ənənələrimiz birdir. Başlı fərqi yoxdur, toydu günlərdə də muzikalarımız da eynidir, dilimizdə başlı 5-6% deməsən əgər, birdir, yaxşıdır, birdir. Razıyıq biz cəmaatımızdan, Allah razı olsun. Dostana yaşayırıq, mehriban yaşayırıq, toyumuzdur, günümüzdə gedib gəldik bir-birimizə. Bir 10 il bundan, 10 il, 15 il oturmuştuk, şimdi bir yığınak idi, Kur'an okunan yeriydi. Koca kişiler hemşe danışırlar. Yani ben onu uşaklıktan, babam da deyirdi, benim babam deyirdi ki, benim 5 yaşım var idi, sürgün olunandı. O vagonda necə biz gelirdik Sibir'den, ne tər faciyeler var idi. Onların hamısını ben o vaxtdan uşaklıktan danışıblar. Ondan sonra yenə də yığınaqlarda, oturanda, duranda həmişə qoca kişilər o tanıqlar deyirlər də, tanıqlar. Onlar danışırdılar ki, belə olub, biz dəhşətə gəlirdim. Amma mən bir, sonra mən getdim Bakıda oxudum, rəssamlıq məktəbini oxudardım. Ondan sonra Novosibirsk şəhərində işlədim rəssam. Ondan sonra mən bir rəssam kimi, əlbəttə bu çox toxundu, yəni deyirəm ki, bu elə rəssam bunu ucu almalıdır da qələminə, kətanına köçürməlidir ki, gerçəkdə əgər sən rəssamsan, bunları eləməlisən də bu faciəni, bu gözəl şey, belənç kimi faciəni sən eləməsən, kim eləyəcək onu?
Kətən üzərində, yəni mən onu əgər bacarırsam köçürməliyəm də. Ondan sonra mən başladım, eskizlər elədim, cızma qaralar elədim, yenə də gedirdim, soruşurdum, qapı-qapı gəzmişəm bu həmin o tanıqların evlərinə ki, bir soruşum dəqiqliyi götürüm də. Həmin bu şəkillərin hamısı o soruşa-soruşa özüm eləmişəm bunların hamısını. Kətən, birinci eskiz eləmişəm, sonra kətən üzərinə köçürmüşəm hamısını. Azərbaycan hələ 1950-ci illərin sonlarında öz qucağını Axıska türklərinə açmış, onları bərəkətli torpağı olan Saatlıda, Sabirabadda, Beyləqanda, Xaçmazda, Qubada, Qazaxda, Şamaxıda və digər bölgələrdə yerləşdirmişdi. Bu əməksevər, mərd, doğru dürüst, səmimi xalq ağır sınaqlardan qəhrəmancasına çıxmış, milli kimliklərini qoruyub saxlaya bilmişlər. Azərbaycan türklərindən Azərbaycan türklərinin heç bir fərqi mən görmədim. Necə? Yəni mən demək olar 6-cı sinifdən buradayam, burada böyümüşəm də, bu torpaqda gözümü açmışam. Azərbaycan türkləri eynidir. Heç bir hər tərəfli oxşarlığı var da, sizdən necədir, bizdədir. Eyni, toy eyni. Hər şey eyni, mərasimlər, yaz mərasimlər eyni. Mən heç nə görmədim burada ki, oxşamayan cəhəti mən heç nə görməmişəm. Eyni millətdir, eyni xalqdır. Mən sizə bir söz deyim, gerçəkdə Azərbaycan multikulturalizm dövlətidir. Gerçəkdə buradakı olan mehribançılıq heç bir ölkədə yoxdur. Mən bunu hər yerdə, məni çəkiliş alab eləməsələrdən, mən hər yerdə bunu danışmışam. Ləzgi qardaşlarımız, tat qardaşlarımız, bütün nə ki xalqlar yaşayır, hamısı demək olar ki, heç biri heç bir Azərbaycandan özünü ayırmırlar ki. Hamısı bu bölgədə olanlar. Doğrudan da elədir. Gerçəkdə bu dövlətdə gerçək multikulturalizm var. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində yaşayıb yaratmış Azərbaycan ədibi, ictimai-siyasi xadim, Qeyrət mətbəəsinin və Molla Nəsrəddin jurnalının həmtəsisçisi Ömər Faiq Neymənzadə Axıska türkü idi. O, 24 dekabr 1872-ci ildə Tiflis quberniyasının Axıska, Axalçıxı qəzasında dünyaya gəlmişdi. Qəddar Stalin represiyası ondan dayan keçməyib. 1937-ci ildə Axıska və Azərbaycan xalqının ziyalısı Gürcüstan SSR Xalq Daxili İşlər Komissarlığının qərarı ilə güllələnib. Bugün Bakının mərkəzi küçələrinin biri Ömər Faiq Neymənzadənin adını daşıyır. Axıska müdrikləri, nurlu nənələri xalqın mənəvi varlığını, mədəni xəzinəsini yaratmış, yeni nəsillərə ötürmüş, mənəvi çırağı sönməyə qoymamışlar. Axıskalılar adət ənənələrini, folklorunu bu gündə yaşadır, gənc nəsli ötürürlər. İndim çayır biçməyə, zərim sular içməyə, dedilər yarın gəlmiş, qanat vurdum uçmaya, dedilər yarın gəlmiş, qanat vurdum uçmaya. Gəlin, bildim gəzər misən mi? Bildim! Gəz! Hörmətli cəmaat, son dəfə sizin kararınızla, sizin fikrinizlə gəlin, bildim gəzər misən mi? Bildim! Ay, maşallah! Sabirabad rayonunun Əhmədabad kənd folklor evində Axıska milli mahnı və rəqsləri dərsləri keçirilir. Əhmədabad, Sabirabad rayonunda sırf Axıska türklərinin yaşadığı kənddir. Axıska türklərinin mətbəxi zəngindir.
Xəngəl isə Axısqa türklərinin bayram süfrəsinin əsas yeməyidir. Toyda 60 gündədən xəngəl kəsirlər. Toy gününün səhəri təzə gəlin qonaqları özünün hazırladığı xəngələ qonaq edir. Hazırlanan xəngəllərdən birinin içinə xırda dəmir pul qoyulur. İnanca görə həmin xəngəl kimin payına düşsə, o şəxsi xoşbəxtlik gözləyir. Axısqa türklərinin süfrələrini xəngəllə yanaşı, qətmər, samsa, bazlama, kətə kimi milli təamları da bəziyir. Mən Rizmanov Səlimcan, Kubar rayonu Qaraçay kəndində yaşayıram. Toplum olaraq Axısqa türklərinin şimal bölgəsi üzrə sədriyəm. Biz də məktəbdə işləyərək, mən şəxsən özüm Qaraçay kənd tam orta məktəbində işləyirəm. 42-ci il işləyirəm, işimdən çox fəxr edirəm. Mən sevinirəm ki, hələ öz peşəmi çox gözəl seçmişəm. Mən də keçmişdə Özbekistanda işləyərkən 11 il orada işlədim. 11 ilin içində Lenin Komsomol laureatını almışam. Buraya köç edəndən sonra 10 ilin içində Quba rayonumuzun müəllimlər müsabiqəsində birinci yer tutaraq rayonda ilin müəllimini adını aldım. Bildiyiniz kimi mən fiziki tərbiyə müəllimiyəm. Məktəbin, rayonun, respublikanın bütün tədbirlərində bizim şagirdlər fəal iştirak edirlər. Yarışlarda yer tutmuşuq. Qızım respublika çempionu olub, masa tenisi üzrə, voleybol, basketbol, qaçış üzrə, bizim stol üstü tenis üzrə bütün bir neçə rayonlarda yarışlarda iştirak etmişik. O uğurlu işimə görə 2019-cu il sağ olsun bizim rayon rəhbərliyi, təhsil müdürümüz, təhsil nazirimiz işimin, zəhmətimin bəhrini mənə verdi. 2019-cu il Respublikada qabaqçıl təhsil işçisi medalına tərtif olundum. Mən sevinirəm, hələ o həvəsindən yenə də çalışıram. Azərbaycan türkləri və digər xalqlarla sülh, əminamanlıq, qardaşlıq şəraitində yaşayan Axısqalılar zəhmətsevərliyi ilə seçilirlər. Bugün Axısqa türklərinin mədəniyyətlərini zənginləşdirmək üçün hər bir şərait var. Azərbaycanda yaşayan Axısqa türkləri Respublikanın bərabər hüquqlu vətəndaşları kimi bütün hüquqlarla təmin ediliblər.